Rusiyalı alimlər Birləşmiş Nüvə Tədqiqatları İnstituna üzv Avrasiya ölkələri ilə əməkdaşlıq perspektivlərini müzakirə etmək məqsədi ilə Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevlə görüşüblər. Görüşdə ölkəmizdə elm siyasətinin həyata keçirilməsində akademiyanın əhəmiyyətli rolundan, elm ocağında aparılan islahatlardan söz açılıb. Azərbaycanla Rusiya, eləcə də digər müstəqil dövlətlər birliyi ölkələrinin elmi qurumları arasında əməkdaşlıq əlaqələrinin genişləndirilməsinin vacibliyi qeyd edilib, Birləşmiş Nüvə Tədqiqatları İnstitutu ilə elmi əməkdaşlıq perspektivləri müzakirə olunub. Akademiya rəhbəri fundamental və təcrübi tədqiqatları və ən son texnologiyaların tətbiqi ilə uğurlu inteqrasiyanı özündə birləşdirən nüfuzlu elmi mərkəzlə əməkdaşlığın əhəmiyyətini qeyd edib, bugünkü görüşün elmi əlaqələri daha da dərinləşdirəcəyinə əminliyini ifadə edib. Rusiya Federasiyasının Elm və Ali Təhsil Nazirinin birinci müavini, akademik Grigori Trubnikov son vaxtlar Azərbaycan Milli Elmlər Akademiyası ilə qarşılıqlı əlaqələrin əhəmiyyətli dərəcədə artdığını bildirib. Rusiya-Azərbaycan elmi əməkdaşlıq münasibətlərini yüksək dəyərləndirən nazir müavini son illər Rusiyada bir sıra elmi istiqamətlər üzrə həyata keçirilən layihələr barədə danışıb. Birləşmiş Nüvə Tədqiqatları İnstitutunun direktoru akademik Viktor Matveyev və Qazaxıstan Respublikasının Birləşmiş Nüvə Tədqiqatları İnstitutunun səlahiyyətli nümayəndəsi müxbir özüv Erqazi Kenjin əməkdaşlıq perspektivləri barədə söz açıblar. Nərmin Abbaszadə, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.